Real televiziyası olarak hazırda SOKAR'ın baş ofisinde yaradılan vizualizasiya mərkəzindəyik. Məkanda ən müasir standartlara cavab veren texnologiyalardan istifadə olunur. Məqsəd ixtisaslaşdırılmış iclasların keçirilməsini təşkil etmək və iri həcimli layihələrin müzakirəsini aparmaqdır. Eyni zamanda hər hansısa bir fövqəladə hal baş verərsə, məhz bu vizualizasiya mərkəzi ilə həmin prosesə müdaxilə etmək mümkündür. Artıq uzun ildir ki, SOKAR'da rəqəmsallaşma layihələri davam etdirilir. Bu məqsədlə, qurum korporativ idarə etmə sistemlərinin proqram təminatlarını tətbiq edib. Hazırda vizualizasiya mərkəzi ilə həmin sistemlər sıx inteqrasiyadadır. Yəni, SOKAR'ın əsas sahələrini götürsək, bu kəşfiyyatdır, qazmadır, hasilatdır, emaldır, yəni ardıcılıq olaraq nəqildir. Bütün sahələrdə tətbiq etdiyimiz həm operativ idarə etmə sistemləri, həm də administrativ idarə etmə sistemlərinə bu mərkəzdə birbaşa bağlantılar, eyni zamanda baxışlar təşkil etmək mümkündür. O zaman eyni zamanda da SOKAR'ın ERP sistemlə, yəni biznes resurslarının idarə edilməsi sistemlərinə də qoşulma mümkündür. Müəyyən məlumatları almaq mümkündür korporativ verilənlər bazasından. Eyni zamanda vizualizasiya mərkəzi SOKAR'da sağlamlıq, əməyin təhlükəsizliyi, ətraf mühitin mühafizəsi sisteminin modernizasiyası olaraq böhran vəziyyətində fövqəladə halların idarə edilməsi mərkəzi kimi təşkil olunub. Otağın əsas texniki imkanlarının içərisinə gördüyünüz kimi monitorlarda bizim dəniz əməliyyatlarında həm dərin dəniz özülləri, eyni zamanda istədiyimiz dəniz qurğularına bağlanmağımız və bununla yanaşı dənizdəki əməliyyatların istehsal sahəsində baş verən real rejimdəki texniki məlumatların anında alınması və qeyd etdiyim kimi böhran vəziyyəti fövqəladə halların düzgün inteqrə edilmiş şəkildə qərar verilərək, çeviş şəkildə reaksiya göstərilərək situasiyanın nəzarətdə saxlanılması üçün belə deyək, bu idarə etmə mərkəzi qurulmuşdur. İdarə etmə mərkəzi dəniz əməliyyatları üçün nəzərdə tutulan kəşfiyyat hasilat, eyni zamanda emal və nəqil sahələrinə də inteqrasiya olunub. Bu da SOKAR'ın həm neft emalı zavodlarında, həm də boru kəmərlərində baş verən texnoloji və digər xarakterli hadisələrin tam nəzarətdə saxlanılması üçündür. SOKAR bu proseslərlə yanaşı özünün böhran vəziyyəti fövqəladə halların idarə edilməsi planının da yenilənməsinə nəzərdə tutmuşdur. Hansı ki biz bu planda belə deyərdim, həm texnogen, eyni zamanda siyasi, hərbi və ekoloji halların düzgün idarə edilməsini və 6 miqyasını nəzərdə tutmuşuq. 6 miqyasının 2 miqyasında həm obyekt, həm də lokal miqyasda olan hadisələrin idarə edilməsi bu mərkəzdən aparıla bilir. Hadisələr özləri eskalasiya olunub, belə deyək, daha böyük sərhədləri açdığı zaman isə artıq hansı ki buna biz yerli səviyyə deyirik, bu bizim dilimizdə belə desək böhran vəziyyəti fövqəladə halların idarə edilməsi dilində o halda yenə bu mərkəzin idarə edilə bilir, amma ölkənin yenə Fövqəladə Hallar Nazirliyi və Ekoloji Təbii Sərvətlər Nazirliyi də devreye keçərək prosesləri nəzarətdə saxlaya bilirlər. Qeyd edək ki, mərkəzləşdirilmiş şəkildə idarə olunan bütün proseslər onlayn formada həyata keçirilir.